referendum barədə onu demək olar ki, əslində referendum baş tutmadı və hakimiyyətin elan elədiyi rəqəmlər tamamilə şişirdilmiş, həddindən artıq şişirdilmiş rəqəmdir. Əslində mənim müşahidələrimə görə əhalinin 10%-dən azı referendumda iştirak edir. Referendumun keçirilmə səbəblərinə gəlincə isə bunu izah eləmək hələ ki tam özümə də aydın deyil və mənə belə gəlir ki, hətta hakimiyyətdə kifayət qədər yüksək mövqə tutan insanların özlərinin belə referendumun nə səbəbə, hansı zəruriyyətdən keçirilməsi barədə məlumatları yoxdur. Və buna görə də açığı mən özüm də çətinlik çəkirəm bunu deməyə, amma ümumi görüntü ondan ibarətdir ki, bu referendum hakimiyyətin daha da mərkəzləşdirilməsinə xidmət edir, hakimiyyətin biraz da bir əldə cəmləşdirilməsinə xidmət edir və nəhayət Azərbaycan Respublikasının ilk maddə, konstitusiyasının ilk maddəsi ki, hakimiyyətin mənbəyi xalqdır, onu tamamilə ləğv edən bir prosesə çevirir. Biz onların burada təşkilatlanmasını bir vahid halda, vahid düşərgə şəklində fəaliyyət göstərməsini istəyirik. Bu günləri Müsavat Partiyası bir Avropa Koordinasiya Mərkəzi yaranır ki, bu istiqamətdə müsavatçıların səyini toplayacaq, cəmləşdirəcək. Və digər Azərbaycanlılar da. Bizim onlardan istəyimiz ondan ibarətdir ki, Azərbaycanda gedən demokratik prosesi, o mübarizəyə dəstək olsunlar. Azərbaycanda baş verən prosesləri beynəlxalq ictimaiyyətə çatdırmağa, beynəlxalq arenaya çıxarmağa yardımcı olsunlar. Avropanın ictimai fikrini bu məsələlərə yönəldə bilsinlər və o ictimai fikir vasitəsilə də hökumətlərin Azərbaycanla bağlı siyasətinə təsir edə bilsinlər və onları demokratiyanın yanında olmağa məcbur etsin. Düzü, mən xüsusən də nəzərə alsın ki, son dövrlərdə bir qədər məhbəs həyatı yaşamışdım. Çətindir bu suala dəqiq cavab verməyim, amma bugün burada gördüyüm mənzərə onu deyə bilərəm ki, insanlar Avropanın bir çox ölkələrindən kifayət qədər maddi vəsait xərcləyərək gəliblər burada tədbirdə iştirak eləməyə və onların burada olması, çox həvəslə də bu tədbirdə yüksək səviyyədə bunu təşkil etmələri, onu deməyə əsas verir ki, insanlar o müsavatçılıq mənsubiyyətini, müsavatçılıq ideologiyasını kifayət qədər qoruyub saxlayıblar, Azərbaycanda gedən prosesləri biganə deyirlər. Bu insanların hər biri artıq öz şəxsi həyatlarını qurmuş şəkildə Avropada kifayət qədər normal şəraitdə yaşayırlar, hüquqları bozulmur burada. Amma buna baxmayaraq onlar biganə deyirlər, Azərbaycana arxalarını çevirməyiblər, Azərbaycanda gedən prosesə arxalarını çevirməyiblər və yenə də bu mübarizəyə dəstək verməkləri də israr edir. Müsavat öz gücünü, öz reputasiyasını, öz nüfuzunu ancaq hakimiyyətə qarşı yönətməkdə qərarlı olur. Bizim hər hansı bir müxalifət daxili, rəqabət aparacaq bir fikrimiz yoxdur. Çünki bir qədər qəribə səslənə bilər, çünki demokratik şəraitdə istənilən partiyalar bir-birinə rəqib deyib, onların rəqabət aparması normaldır. Lakin bugün Azərbaycanda demokratik proses yoxdur. O demokratik mühiti formalaşdırmaq üçün demokratik düşərgəyə mənsub olan partiyalar rəqabət yox, əməkdaşlıq etməlidirlər. Nə vaxt ki, Azərbaycan o demokratik mühiti formalaşdırılır, təbii ki, ondan sonra rəqabət aparacaq. Tövsiyələr ondan ibarət olardı ki, təbii vahid bir təşkilatda, bir alyansa mı, onun indi formulasını özləri tapırlar, birləşdirlər və Azərbaycanın gedən mübarizə, o mübarizəyə dəstəklərini artırsınlar və təbii ki, bunu vahid halda, vahid bir təşkilat halında, alyans halında və yaxud da alyansı bir halda etmək daha yaxşı olar. Siyasi məhbuslar məsələsi çox ciddi bir amildir. Onun həllinə nail olmaq lazımdır və ümumiyyətlə, Azərbaycanda nəhayət indiyə qədər gedən prosesləri
1993-cü ildən gələn diktatura, hakimiyyətin mərkəzləşdirilməsi, insan hüquqlarının pozulması, bunlar hamısı indi mənfiyə gedir 23 ildir. Bunun əks istiqamətə getməsi üçün əllərindən gələni etsin. Kanal çok sağ olun, bu arada yolu gelmişsiniz. Ve bugün müsavat Azerbaycan demek ki, bu tedbirde çok var. İkincisi, bu tedbir çok vacilidir Avrupa'ya son vaxtlar, tarihçilerin aklını etmezsiniz. Azerbaycan'da olan represiya merkezinde Azerbaycan terk edilen müsavatçılar. Biraz karam-karam vəziyyətdir, onları toparlanır. Bir təşkilat Azərbaycana, istər Azərbaycan demokrasiyasına, Azərbaycan digər problemlərində dövlətçilik müdafiə etməyə onların təşkilatı. Bu yüzden qərar aldıq ki, belə bir təşkilat qurulsun. Əslində, buna əvvəl də təşkilatlarımız var idi, dərnəklər halında. Sonra başka təşkilatlar da qurduq, ama zamanla o təşkilatlar bu iki təşkilatın rəsmi qeydiyyatdan keçmədi ve aynı zamanda biraz ciddi alınmadığı için təşkilatlar zayıflandı. Baxmayaraq ki, çok işler görür bu təşkilatlar. Ama sövdələr öz fəaliyyətini mənfi qiymətləndirir. Daha böyük işler görürlərdik. Bu Qurultay ilk önce Azərbaycana deyil. Çünkü müsavat edir Azərbaycan demektir. Azərbaycana o faydası olacak ki, bu insanlar, Avropada yaşayan insanlar artık bir təşkilat alındı. Azərbaycanın tanıtması, Azərbaycanın hüquqları müdafiəsində, Azərbaycanda milli dövlətçiliyin, hüquq dövlətçiliyin qurulmasında Azərbaycanın yanında olacaklar, yani dövlətçiliyinin yanında olacaklar və daha aktiv, daha güclü iş görə bilən qadir. Qaldı müsavatlar, müsavat üçün də böyük bir fəxirdir ki, Avropada da bir güclü təşkilat kanalı yaranır, müsavat üçün bence faydası olur ki, bugün yüzlerle insan orada gördüğünüz, yüzlerle gördüğünüz insan çok olmuyor. Tahminen bir 150 nefere gözlerinde 300'e yakın bir insanın bu tedbire gelmesi müsavat üçün de bir durum verici olur. Müsavat üçün de bir ciddi adım olur. Çok önemli bir faaliyet ve bu sahada büyük adımlar attık. Teşekkür olsun ki, müəyyən xırda gruplar, grup maraqları buna imkan vermedi. Ama ben tövsiyelerdim ki, siyasi baxışından, parti üzerinde asıl olmayarak, ümummilli meselelerde, Azərbaycan dövlətçiliyinin qorunması meselelerinde, Qarabağ meselesinde, beraber adım atsaq, bütün təşkilatlar beraber adım atsaq, bu həm Azərbaycanımıza fayda olan, həm o təşkilatların özlərinə də fayda olan. Onlar sonra grup şəklində fayda göstərməkdənsə belə ciddi adımlar. Onu da deyim ki, bu indiyə qədər olubdur, istər müsavatçısı ilə, cəhbətçisi ilə, adıbçısı ilə bu tədbirlərdə, beynəlxalq tədbirlərdə beraber iştirak eləmişik. Ama bu formada güclü. Herkes sözünü tərəfinə çekmek bizim millete has olacak ama benim 20 illik praktikam ve bütün ölkələrdə oluram, Avropa ölkələrində gördüğüm odur ki, bugün için hatta bir iki ilin öncesi için de müsavat en güzel bir durumdur. Hem say üstünü olarak hem de aktivliğine göre çünkü müsavatdan doğrudan təşkilatçı dövlət işlerinde çalışmış insanlar var burada. Bu da onların nəticəsi olur. O yüzden müsavat olarak Avropada en kısa təşkilatlar. Ama ben yine deyirəm, Azərbaycan milli meselelerinde heç var. Ben siyasi başlarına baktım, insanların kimin gücü olmaması mənası yoktur. Daha çok kim görürse daha çok bayağı. O yüzden ben her zaman müsavatın gücüyle düşünmemişim. Buradaki Azərbaycanlıların her birinin siyasi məsul olan her birinin Azərbaycan namına gördüğü için sevinmişim ve o uğurda sevinmişim ve bu günler sonra da elidir. Ve bütün siyasi kuvvetlerde mənim ki kucaklayıcı, kucaklama arzu edilir ve o təşkilatla beraber hareket edilir.